Vahid müəllim, dünən Nazirlər Kabinetində Başnazirin iştirakı ilə, rəhbərliyi ilə belə bir toplantı keçirildi. Deməli, vəziyyət kifayət qədər ciddidir. Dünyada bahalaşma var və bizə artıq nəzərə çarpacaq sirayət eləməyə başlayıb. Hansı problemlərimiz var, hansı problemlərlə biz qarşılaşa bilərik? Dünənki toplantıdan sizin fikirləriniz nədən ibarət oldu? Mən də qulaq astım, deməli, Cənab Başnazir Əli Əsədovun rəhbərliyi altında Azərbaycan hökumətinin geniş tərkibli iclası keçirildi və iclasda İqtisadiyyat Naziri, Kənd Sərfat Naziri, Gönül Komitəsinin sədri çıxışlar etdilər və ümumiyyətlə gedən proseslərə və 2021-ci ilin ekranına əlavə də öz mövqelərini bildirdilər. Ən ciddi məsələ əlbəttə sizin qeyd etdiyiniz kimi, dünyada o cümlədən Azərbaycanda qiymət artımına əlavə də məsələlərə münasibət idi. Çünki bu bizi halini ən çox narahat edən məsələdir. Mən belə hesab edirəm ki, bu məsələnin gündəliyə gəlməsi və Azərbaycan hökumətində müzakirə edilməsi çox müsbət bir addımdır. Cənab Əsədov çıxışında qeyd etdi ki, hal-hazırda deməli qiymətlərlə əlaqədar güclü monitorinq qrupları yaradılıb. İqtisadiyyat Nazirliyinin antiinsar xidməti bu sahə ilə məşğuldur və artıq bir sıra regionlarda ciddi monitorinq əməliyyatları həyata keçirilir. Qiymətlərin xüsusilə süni qiymət artımının qarşısı alınmaq üçün addımlar atılır. Mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə mənim həmin xidmətlə çox ciddi əlaqələrim var. Mütəmadi onun rəhbərliyinə telefon danışıqlarım olur. Mənə olan şikayətlər, mənə olan müəyyən məlumatları onlara verirəm ki, onlar həmin yerlərdə müəyyən monitorinq qrupları həyata keçirsinlər və əməliyyatlara baxsınlar. Amma onun əlbəttə bütün dünyada olduğu kimi Azərbaycanda da bugün qiymət artımı məsələsi ən çox müzakirə olan məsələlərdən biridir. Bizdə də fikir verdinizsə, yanvarın əvvəlindən onun çörəyin qiyməti artırdı. Düzdür, müəyyən səviyyədə dövlət bunu sahibkarlarla görüşüb tənzimlə mexanizmini həyata keçirməyə başladı. Amma süni qiymət artımları da hal-hazırda kifayət qədərdir. Bizim aldığımız məlumatlara görə ətin qiymətində də, mal ətinin, qoyun ətinin qiymətində, digər məhsullarda da müəyyən qiymət artımları var. Bunu da əlaqələndirirlər ki, həmin heyvanların yemində kəpəkdən və otdan istifadə edildiyi üçün orada da qiymət artımı olmalıdır. Amma mən belə hesab edirəm ki, belə qiymət artımı ümumiyyətlə uzun müddət gedə bilməz. Müəyyən stabillik prosesi olmalıdır. Hətta mən dünən bir tədbirdə iştirak etdim. Orada qeyd elədim ki, artıq misal üçün Macaristan kimi dövlət Avropa Şurasına müraciət edib ki, qiymətləri tənzimləmək lazımdır. Yəni, qiymət artımı elə bir sürətlə gedir ki, dünyada bunun qarşısını almağa əlbəttə bütün dövlətlər maralıdır. Azərbaycanda bilirsiniz, kifayət qədər dünyadan mal ithal edir və burada mal ithal edəndə həm qiymət artımı, həm də inflyasiya ithal edir. Çünki biz özümüzü 100% təmin edə bilmərik. Bu mümkün olan şeydir. Heç bir dövlətdə belə bir şey yoxdur. Amma ərzaq məhsullarının əlaqədar məsələ, mən belə hesab edirəm ki, müəyyən işlər görülməlidir. Düzdür, dünən də qeyd olundu. Kənd Sərfat Nazirliyi faktiki olaraq 2021-ci ildə müəyyən məhsullarda artımı nəzərə alıb. Yəni, nazirlikdir ki, misal üçün, ümumdaxili məhsulda artım haradasa 3-4% olub ki, bu ümumiyyətlə çox müsbət göstəricidir. Amma bizdə ən çox diqqət çəkən məsələlərdən biri bugün buğda istehsalı ilə əlaqədardır. Mən qeyd edirəm ki, biz kifayət qədər gerek buğda ehtiyatını götürəydik ki, heç olmasa bir illik buğda ehtiyatımız bugün olsaydı, əlbəttə ciddi problemlər üzləşə bilməli. Cənab Prezident bilir ki, Kiyevdə oldu. Kiyevdə xüsusi sənədlər imzalandı. O cümlədən oradan 50 min hektara qədər torpaq icarəyə götürdü. Orada taxıl əkiləcək, pişirəcək və bu Azərbaycana gətiriləcək. Bu çox müsbət addımdır. Yəni, belə addımları atmaq lazımdır. Yəni, mən hesab edirəm ki, qiymət artımının qarşısını almaq söhbəti o qədər də ciddi qəbul olunmasa da, burada müəyyən tədbirlərin görünməsinə ehtiyac var. Xüsusilə süni qiymət artımı elə etmək lazımdır ki, süni qiymət artımı olmasın. Süni qiymət artımı olanda bu böyük narazılıqlara səbəb olur və bunun da qarşısını almağın yeganə yolu antiinsan xidmətinin monitorinqlarını daha da gücləndirmək, daha da genişləndirmək lazımdır. Yəni bu məsələ gündəmdə var və əhali tərəfindən də, millət vəkilləri tərəfindən də mütəmadi müzakirə edilir. Və
Vahid Bey, dünən Nazirlər Kabinetinin iclasında söylənilən fikirlərdən biri də ondan ibarət idi ki, anti-inflyasiya tədbirləri planları çərçivəsində biz inflyasiya göstəriciləri ilə, yəni inflyasiya ilə ciddi şəkildə mübarizə apara bilərik. İndiki mərhələdə bu nə dərəcədə realdır? İstəyərdim bu məsələyə də öz şərhinizi verək. Bu məsələ həmişə gündəmdə olub. Yəni, inflyasiyasının aşağı bir rəqəmli səviyyədə saxlanılması həmişə Azərbaycanın dövlət başçısının göstərişi olub ki, bu məsələnin üzərində ciddi işləmək lazımdır. Amma bizdə asılı olmayan səbəblər var. Dünən cənab baş nazir dedi, inflyasiya yalnız Azərbaycanda istehsalla malların əlaqədardır. Biz xaricdən nə qədər ithalımız çox olursa, o qədər də inflyasiya ithal edirik Azərbaycana, qiymət artımı ithal edirik. Biz çalışmalıyıq ki, Azərbaycana ithal olunan məhsulların strukturunda dəyişiklik edir. Yəni, elə məhsullar var ki, onları Azərbaycanda istehsal etmək mümkündür. Misal ki, dünən Mikayıl Cabbarov da qeyd elədi. Deməli, biz qeyri-neft sektorunun inkişafında ciddi artımlara nail olmuşuq. Yəni, bu da elə baxmaq lazım ki, heç olmasa bizə gündəlik tələbatda olan malların istehsalını maksimum Azərbaycanda istehsal edir. O cümlədən, bəzi komponentlər var ki, biz mal istehsalı üçün xaricdən ithal edirik. Bu ithalda həm inflyasiya var, həm qiymət artımı var. Yəni, əsas məsələ budur. Amma daxildə inflyasiyada qorunub saxlamaq və s. onu müəyyən səviyyədə, bir rəqəmli səviyyədə saxlamaq üçün əlbəttə bu xaricdən getirən malların strukturundan kifayət qədər asılıdır. Əsas məsələ oradadır. Ona diqqət etmək lazımdır ki, o məhsulların müəyyən hissəsini 2022-ci ildə Azərbaycanda istehsalını təşkil edirdi. Vahid müəllim, hökumət üzvləri bir mənalı olaraq belə bir qərar qəbul elədilər ki, qiymətlərə müdaxilə olunsun. Bilmək istəyərdik, konkret olaraq bu məhsul və yaxud onun hər hansı bir elementi xaricdən ithal olunursa, antinzad tədbirləri necə görüləcək, qiymətlər necə tənzimlənə biləcək? Çünki hər gün biz marketlərdə bu bağlaşmanı müşahidə edirik. Mexanizm necə olacaq? Bax, bunu istəyərdik sizlə. Mən istədim də qiymətlərin tənzimlənməsi dünyada bir neçə prinsiplər əsasında həyat edilir. Birincisi, Azərbaycan dövlət olaraq biz kifayət qədər inkişafda olan dövləti, ikincisi də kifayət qədər ehtiyatımız var. 52 milyard dollar yaxın Azərbaycanın bir valyuta ehtiyatı var. Ona görə də bir çalışmalıyıq ki, mən digər məhsulları demirəm. Heç olmasa gündəlik tələbat mallarına əlaqədar müəyyən qədər ehtiyatımız olur. Bu ehtiyatı biz görməliyik. İkincisi də biz Qarabağda hələ işlərimizi tamamlamamışıq, qutarmamışıq. Azərbaycan-Ermənistan sərhədində ciddi problemimiz var. Bütün bunları nəzərə alaraq gündəlik tələbat mallarına əlaqədar biz ehtiyat yaratmalıyıq. Yəni, xaricdən malları alıb gətirməliyik, yerləşdirməliyik Azərbaycanda xüsusilə taxılı. Heç olmasa taxılın əlaqədar bir illik ehtiyatımız olmalıdır, iqtisadi və bir problemlə yüzləşməyik. Bu birinci məsələ, yəni əsas daxildə. İkinci, bu ehtiyat olanda ehtiyatı istənilən vaxt bazara buraxmaqdan bazarda qiymətlərə müdaxilə etmək mümkündür. Yəni, bu ciddi məsələdir. İkincisi də, ithalın mən bayaq qeyd edəndim, strukturda baxmaq lazım. Elə məhsullar var ki, Cərab Prezident fikir verdiyisə, siz də orada işlək edirsiniz. Qeyd elədi ki, Azərbaycanda faktik olaraq bəzi məhsullarla biz özümüzü 90-95% təmin edirik. Misal üçün, mal əti ilə, sonra qoyun əti ilə, quş əti ilə müəyyən qədər problem var, harada heçlət faizi yaxın özümüzə əhatə edirik. Belə məhsulları çoxaltmaq lazımdır Azərbaycanda ki, biz özümüzü təmin edə bilək. Heç bir dövlət özünü 100% təmin edə bilməz ərzaq məhsullarını mən nəzər tutum. Amma ithal edilir. Amma lazımdır ki, bu ithalın səviyyəsi faizi kifayət qədər aşağı olsun ki, biz özümüzdə necdələr istehsal etmək imkanına malik olur. Ona görə də bu məsələlər var. Yəni, inflyasiyanın qarşısını almaq, inflyasiyanın bir rəqəmli səviyyədə saxlamaq indiki vəziyyətdə dünyada gedən bu qiymət artımı ilə əlaqədar əlbəttə çətin məsələdir. Amma, misal üçün, 2021-ci ildə Azərbaycan hökuməti onun qarşısını müəyyən qədər aldı və bir rəqəmli inflyasiyanı qoruyub saxladı. Amma qiymət artımını müəyyən səviyyədə saxlamaq üçün bayaq mən qeyd edim ki, Macaristan kimi dövlət artıq Avropa Şurasına müraciət etdi qiymətdə tənzimləmə lazım. Yəni, qiymət artımı prosesi bütün dünyanı, mən deyərdim ki, bürüyən bir məsələdir və ciddi bir məsələdir. Yəni, bu məsələ öz həllini tapmalıdır. Yəni, Azərbaycanda da... Buyurun, buyurun, cümlənizi tamamlayın. Azərbaycanda da bunun qarşısını almaq üçün müəyyən tədbirlər görülür.
Mən bayağı qeyd edib. Cənab Prezident o 12 yanvarda gedən iclasında bu məsələ tamamilə aydınlığa gətirdi. Azərbaycan ictimaiyyətinə sizin vasitəsilə bütün məlumatları verdi. Yəni bunun üçün çox ciddi tədbirlər görmək lazımdır. Əvvəl Azərbaycan hökumətinin, Əli Əsədov rəhbərliyinin keçirdiyi iclas da məhz buna həsr olunmuşdu. Bu çox diqqətə layiq məsələdir.